burada çok hörmətli, değerli bir insan var, Tahir müəllim. Tahir müəllim bizlerden güzel musiqi rica elədi, əziz müğənnilərimiz. Qeyd elədi ki, bir təsnif, bir xalq mahnısı, yəni ürəyinizdən keçən musiqi olsun. Elə istərik Tahir müəllim, sizler için bu musiqini ərmağan edək. Sizlerle baxam, bir masa arxasına eləşən değerli insanlar var olun. Eşk olsun, sizler için oxuyuruq bax bu güzel musiqini. Həh, ansamblımız var olsun, Vüqar müəllim. Buyuraq, güzel musiqilər ərmağan edək. Ya Allah. Ya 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 sudandır dünyası ya
Çok